Bəli, əziz tamaşaçılar, bu günləri... Hüseyin, 18-ci çıxılı? Da. Hə, deməli, bu gün ayın 18 dekabr 2018-ci biz CartPoint deyik. Ümumiyyətlə, bu bloqu çəkməzdən öncə mən elə bir qərara gəldim ki, hər şey olduğu kimi necə var, elə biz göstərməyi bacarmalıyıq. Və biz planlaşdırırıq bu günləri. Bir blok çəkəyik. Amma ondan öncə mən siqaret çəkmək istəyirəm. Arxada kimsə gəlir. Kimdir o? Bəli, Katya və CartPoint. İyi.